Naxçıvan Dövlət Universiteti Memarlıq və Mühəndislik Fakültəsində Memarlıq və Robotexnika sərgisi keçirilib. Universitetin rektoru Elbrus İsayev fakültədə keçirilən sərgilərin mühüm əhəmiyyətə malik olduğunu qeyd edib. Bildirilib ki, texnologiya ilə bağlı sahə olan robototexnika elminə müasir dövrümüzdə xüsusi maraq vardı. Dünyanın bir çox ölkələrində olduğu kimi, bu elm sahəsinə ölkəmizdə də böyük dəstək olduğunu dilə gətirən rektor qeyd edib ki, bu sahənin inkişafı öz növbəsində sənayenin avtomatlaşdırılmasının sürəti inkişafına təsir göstərir. Çünki bu texnologiyalar sənayedə insan faktorunun gücünü azaltmağa kömək edir. Rektor fakültədə yeni yaradılan robototexnika kabinəsinin uğurlu fəaliyyətindən danışıb. Bildirilib ki, tələbələrin nəzəri biliklərinin praktiki olaraq həyata keçirilməsini nəzərdə tutan kabinə zəruri avadanlıqlarla təchiz olunub. Gələcək perspektivlərin də xüsusi əhəmiyyətə malik olduğunu vurğulayan rektor diqqətə çatdırıb ki, artıq fakültədə qeyri-səlis məntiq nəzəriyyəsi, süni intellekt, nanotexnologiya, robototexnika, mexatronika və robototexnika kimi yeni seçmə fənlər tədris olunacaq. Memarlıq və Mühəndislik Fakültəsinin dekanı Profesor Cavanşir Zeynalov bildirib ki, tələbələr robototexnika kabinəsində sxematexnika və kodlaşdırma ilə də məşğul olurlar. Burada tələbələr özlərinin sərbəst işlərini, kurs işi və layihələrini yerinə yetirmək üçün bilik və bacarıqlarını nümayiş etdirirlər. Vurğulanıb ki, tələbələrin startap layihələrini də yerinə yetirmək üçün burada hər bir şərait yaradılıb. Təyin olunmuş layihələr əsasında tələbələrə proqramlaşdırma və elektronika üzrə kurslar təşkil olunur. Sonda isə tələbələr qazandığı bilik və bacarıqlar sayəsində müxtəlif robotik sistemlər hazırlaya biləcəklər ki, bu da gələcəkdə elm və texnikanın müxtəlif sahələrinə öz ötəfəsini verəcəkdir. Sonra 15 eskiz, 20 memarlıq layihəsi, 20 xalçaçılıq ornamentlərinə dair əl işlərinin təqdim olunduğu sərgiyə baxış olub. Sərgi müəllim və tələbələrin birgə ərsəyə gətirdikləri əl işlərindən ibarət olub. Müxtəlif binaların eskizləri, hazır maketlər, bir mərtəbəli, iki mərtəbəli, çox mərtəbəli binaların layihəsi sərgidə nümayiş olunub. Fakültənin gələcəkdə qurulması nəzərdə tutulan binasının da eskiz layihəsi nümayiş olunub. Qeyd edək ki, sərgidə həmçinin müxtar respublikada tikintisi qəbul edilən layihələr də yer alıb. Tələbələr sərgidə müxtəlif maketlər də təqdim ediblər. Robototexnika sahəsinə dair nümayiş etdirilən 20-yə yaxın iş böyük maraq doğurur. İnsan boyunu ölçmək üçün ağıllı ölçü cihazı, səs vasitəsilə idarə olunan ev, sensor vasitəsilə ürək döyüntüsünü ölçən cihaz, telefonla idarə olunan maşın, kart vasitəsilə idarə olunan şlaqbaum, sensorlu su kranı, sensorla idarə olunan təmizlik qutusu, şirə aparatı, ağıllı şkaf və digər əl işləri sərgi iştirakçılarının xüsusi marağına səbəb olub. Bu layihəmizin məqsədi küçələrin daha da təmiz olması, burdan yığılan zibillərin kənara atılmaması, yəni yenidən emal olunması, istehsal olunması üçündür. Bu butulkalardan tutaq ki, ikisinin üçün atdıqda bura kartımızı qoyub, o ekranda göstəriləcək ondan sayın, müəyyən miqdarda pul gələcəkdir. Bu kabinə artıq bir ildir fəaliyyət göstərir. Baxmayaraq qısa müddətdə fəaliyyət göstərir, bizim kifayət qədər yeni layihələrimiz var. Deməli, biz bu layihələri tələbələrlə dərsdən kənar fəaliyyət şəklində hazırlayırıq. Bu dərnəkdə hər hansı bir ixtisasdan, bizim fakültədən hər hansı bir ixtisasından marağı olan tələbələr iştirak edə bilər. Gəlib burada günlərini təyin edirik, deyək, həmin günlərdə onlar burada fəaliyyət göstərirlər. Və əgər ideyalarında ağlarında bir fikir vardırsa, biz onu həyat keçirməyə çalışırıq. Sonda rektor memarlıq və robototexnika üzrə sərgidə əsərləri təqdim olunan müəllim və tələbələri diplomla təltif edib. Fakültənin bir qrup müəllimi həmçinin keçdikləri nümunəvi dərslərə görə də təşəkkürnamə ilə təltif ediliblər. Səadət Əliyeva, Şövkət Kərimli, Akşin Məhərəmov, Xəbərlər.